Bugün Polad Aslanova baş çəkmək üçün bir sahilə cəza çəkmə müəssisəsinə gəldim və mən onun aclığını dayandırmasını olan tələb etmək istəyirdim ki, özündən əlaqə yaradım və ondan aclığını dayandırmasını tələb edim. Buna görə də ona geyim və bəzi ərzaqlar alıb gətirmişdim ki, rastlikdə filan yoxdur ki, bəlkə o aclığı dayandırsın, amma çox təəssüflər olsun ki, o aclığı hələ də ona qarşı haqsızlıq baş verir. Bu Başağır Cinayətlər Məhkəməsinin qanunsuz həbsinə, qanunsuz hökmünə etiraz olaraq 22 gündə aclıq aksiyasına başlayıb və onun nəzərə alsaq ki, çəkisi çox aşağıdır, 44 kiloqramdan başlayıbdır. Və onun orqanizmi isə bu aclığa tab gətirə bilməz və onu həkim artıq onu nəzarətə götürübdür və digər sentral mərkəzdən də həkim dəvət olunubdur bu gün bura. Həkim onu yoxlayıb, müayinə edib və həkimin şəxsən özü mənə bildirdi ki, onu hər an komaya düşə bilər və o 5 dəqiqə ərzində hər an komaya düşə bilər. Yəni ola bilər sabah, üçüncü gün. Yəni biz buna cavabdeh deyilik. Yəni o hər an komaya düşə bilər, sağlamlığını itirə bilər və tibbi dildə o başa saldı ki, beyində glikoza deyilən bir maddə yerləşir və bədən qidalanmayanda beyin artıq orqanizm həmin glikozadan istifadə edir və bu gün Polad Aslanovun artıq o glikoza sərf olunur bədəninə və o bu aclıqla şikəst qala bilər. Orqanizm sağlamlığını itirə bilər və komaya düşə bilər və hər an o komaya düşə bilər və ayılmaya bilər. Və mən onunla əlaqə saxlayıb aclığı ondan dayandırmasını istədim, amma karantin qaydalarına görə, yəni qanun da buna, yəni qanunla karantin qaydasıdır, mən onunla görüşə bilmədim və xahiş etdim ki, telefon əlaqəsi yaradılsın bizlə, bəlkə mən onun aclığını dayandırması üçün ona hər hansı bir təsir eləyə bilərəm, amma o, yəni artıq bu qanunsuzluğa, necə deyim, öz həyatı ilə, öz canı ilə mübarizə aparır ki, yəni mənə əgər şərliyib cəmiyyətdən tədric etmişsinizsə, mən də özümü sizdən tədric edirəm. Siz yəni məni, necə deyim, burada qanunsuz saxlaya bilməyəcəksiniz və mən də sizin həbsxanadan, sizin o barmaqlıqlarınızdan özümü tədric edirəm. Yəni bu aidiyyəti üzrə qurumlar, necə deyim, bu məhkəmə sistemi sifarişlidir, Polad Aslanovun həbsi sifarişlidir, məhkəmə də bu sifarişi icra edərək ona qanunsuz olaraq 16 il hökm oxuyub. Apellyasiya şikayəti də şikayəti təmin etmir. Polad Aslanovun əməlində heç bir cinayət tərkibi yoxdur. Polad Aslanov Dövlət Təhlükəsizlik Xidmətinin sərhəddə korrupsiya və rüşvət əməllərindən bəhs edən yazılar yazırdı. Bu yazılara görə də ölkə başçısı tərəfindən mükafatlandırılıbdır. Polad Aslanovun həbsini birbaşa sifariş verən ölkə rəhbəridir və mən buradan ölkə rəhbərliyinə tələb edirəm ki, bu qanunsuz həbsə son qoysun, Polad Aslanovun bəraət və azadlığını versin. Və Polad Aslanovun həyatına, əgər başına bir iş gələrsə, məsuliyyəti birbaşa ölkə rəhbərliyi daşıyacaq. Polad Aslanov Apellyasiya Məhkəməsində vəsiyyətnamə yazıb təqdim etmişdi və bildirdi ki, əgər mənim başıma bir iş gələrsə, mən ölərəmsə, mənim qatilim İlham Əliyevdir. Və buradan İlham Əliyevə səslənirəm ki, Polad Aslanovun artıq vəziyyəti pisdir, o can verir. Hətta mən məcburən onu gəlmişəm ki, bir neçə şey almışam ki, o aclığı dayandırsın, gəlmişəm onun yanına, amma o aclığı yenə də dayandırmır. Mən onun evladını da onun, necə deyim, yadına salıram, sənin evladın var və sənin həyatın risklidir, evladına mən nə cavab verirəm. Amma o deyir ki, yəni mənə atılan bu şər, bu iftira götürülməlidir və mən bu haqsızlıqla barışa bilmirəm. Və baxsın İlham Əliyev əsərinin qəhrəmanına, baxsın o şah əsərdir. Bugün Poladın bu vəziyyətdə olmağı İlham Əliyevin əsərinin şahıdır. Yəni şah əsəridir onun, o yaradıb bu əsəri. Polad Aslanovun həbsinin sifarişi necə veribsə, o həbsin sifarişini deyəcə geri çəksin. Qarşıda Apellyasiya Məhkəməsi var. Ümumiyyətlə, Ali Məhkəmə var, üzr istəyirəm, Ali Məhkəmə var. Qarşıda Avropa Məhkəməsinə gedəcək bu məsələ. Hal-hazırda Avropa Məhkəməsi Azərbaycanı 282.850 euro civarında Avropa Məhkəməsi Azərbaycanı cərməliyibdir. Mən istəmirəm Polad Aslanovun həbsi ölkədən kənara çıxsın. Bizə deyirlər ki, niyə aksiya edirsiniz, niyə xarici səfirliklərin qarşısına çıxırsınız? Vətəndaş haqsızlıqla qarşılaşır. Mənim ailəm 20 aydır biz haqsızlıqla qarşılaşmışıq. Mən aidiyyət üzrə səsimi hər yerə çatdırıram, müraciət edirəm, amma bizim işə baxmırlar. Mən hara getməliyəm, özümü öldürməliyəm, özümə qəsd eləməliyəm. Əlbəttə ki, mən çarəni xarici səfirliyin qarşısında axtaracaq. Və əgər ölkəmdə vətəndaşın hüquqlarını müdafiə edən bir qurum tapılmırsa, əlbəttə ki, mən öz hüquqlarımı müdafiə etmək üçün xarici səfirliklərə müraciət edəcəm. Və buradan bir daha ölkə rəhbərliyinə səslənirəm ki, Polad Aslanov hər an can verə, ölə bilər və Polad Aslanovun, necə deyim, həyatı ilə dırnaq arası deyə bilə qumar oynayır İlham Əliyev. Bu haqsızlığa son qoyulsun, Polad Aslanovun işi obyektiv araşdırılsın, Apellyasiya Məhkəməsində onun hüquqları təmin olunsun, Ali Məhkəmədə onun hüquqları təmin olunsun və bəraət və azadlıq verilsin ona.